Kanalımıza müraciət edən şikayətçi Valentina Şamıyeva kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O bildirir ki, onun oğlu 2019-cu ildə zavodda çalışan zaman dostu ilə aralarında problem yaranıb və mübahisə ediblər. Daha sonra mübahisə davaya çevrilib və o dostunu vurub. Nəticədə dostu yıxılaraq xəsarət alıb. Vətəndaş qeyd edir ki, bu məsələnin böyüməsini istəməyən zavod rəhbərliyi bunu öz aralarında həll etməyə çalışıb. Lakin bir müddət keçdikdən sonra ananın oğlunu həbs ediblər. Ətraflı şikayətçinin öz dilindən dinləyək. Mənim oğlum 2019-cu ildə işləyirdi zavodda. Öz dostuyla dalaşıblar. Söz söhbət olubdu ki, mənim oğlu onu vurubdu üzünə. Dost yıxılıb, ancaq ayağına, dalında ilişib, dəmirinə yıxılıb. Başına görə kaski olmadı, o başını əzildi. Mənim oğlu onu orada götürüb, çarıb skoru pomışı özü aparıb balinsiyaya. 9 gün yatdı o balinsada. Hər şey yaxşı oldu. Ancaq problem nə oldu? Ona sonra başladı problem. Zavodda kamera yığışdırıblar. Zavodda işləyənlər böyləri. İstəmədilər problem olsun orada. Ona görə dedi ki, biz özü problemi düzəldəcək, hər şey eləyəcək. 3 ay tak helə qalıbdı. 3 ayını sonra zavodu böyləri, mənim oğlu çarıflar, dedi ki, bəs polislər pul istəyiblər, 10.000 manat pul istəyiblər. Mənim oğlu dedi ki, mənim elə pul yoxdur. O da dedi ki, bəs biz nə qarırıq? Mən onu bilmirəm, ancaq mənim elə də kazarist var, orada zavodda 5.000 manat pul veriblər. Qalan biz üstünə qaldı, 5.000 manat. Yenə mənim elə şey olmadı. Pul götürmüşəm prosent dayına, o da çox bağıqdıma gəldi. Nə oldu evində, iş, hər şey, mən satmışam, eləmişim, o ancaq prosenti verə bilərdi. Biraz düzəltdim pulu, onlara apardım, polislər mənim pulu istədilər. Getdim, sledovatelə soruşdum ki, mənim oğlum, mənim dokumenti göstərin, ekspertizi göstərin. Onlar mənə deyiblər ki, sənin oğluna heç nə yoxdur burada dokumentları. Sənin oğluna nə var ki, sən düşdü o dalında. Bu şəkildə baxın, Prezident İlham Əliyev, yalvarım sizə. Bu yolda götürüblər, barışıq ərzəsi götürüblər ki, bu düz deyil. Dedi ki, bu barışıq forması ki, ancaq qol yazıbdı ki, hissət içində yazmadılar. Ona sonra 9 ay mənim uşağı çağırmadılar, eləmədilər ki. 9 ay sonra mənim uşağı tutublar. Bax, bu şəkilə görə tutublar, aparıblar. Aparıblar onu. Kürdəxaniyə, o orada 8 ay olmuşdu, məhkəmə oldu. Məhkəmə oldu, 3 dəfə məhkəməsi olubdu. Mən qapı qalmadı, mən getmişdim, Ədliyyə Nəzəriyyə getmişdim, Şurasiyə getmişim, Hüquq Şurasiyə getmişdim, Generalnim prokuroru, все у меня есть документы, здесь все документы, все письма. От общины даже, от себя, от русской общины у меня всё есть, подготовлено. Но никто меня не слышал. Хөрмәтле президент Ильхам Әлиев, умоляю вас, помогите. Только вся надежда на вас. Мен сізе кюме истерим, ки анжақ сіз ма кюме ля білясыз.